2021-ci il iyunun 15-də Qars müqaviləsindən 100 il sonra iki qardaş ölkə arasında imzalanan tarixi və strateji əhəmiyyətə malik olan Şuşa bəyannaməsini ölkədə fəaliyyət göstərən partiyalarda dəstəklədi. Bu tarixi sənədlə bağlı 48 partiya birgə bəyanat da yaydı. Yalnız iki siyasi partiya bu birliyə, bərabərliyə töhfə vermək istəmədi. Azərbaycan Xalq Cəbhəsi və Müsavat partiyaları bu bəyanatı imzalamaqdan imtina etdilər. Əlbəttə ki, bu bir daha bu siyasi partiyaların hara xidmət etmələrini açıq şəkildə biruzə verir. Çünki Azərbaycanın gücü, qüdrəti daha da inkişaf etməsi ilk növbədə Azərbaycanı düşmən kəsilmiş, qənim kəsilmiş ölkələrin xoşuna gəlmir. Bu da ilk növbədə Ermənistandır. Biz elə 90-cı illərin əvvəllərində də gördük ki, bu iki partiya Azərbaycanı olmayan bəlalara saldılar. Hətta 44 günlük vətən müharibəsində də bütövlükdə dünya azərbaycanlıları birləşdiyi bir məqamda Azərbaycan Xalq Cəbhəsi və Müsavat partiyaları o zamanda milli birliyə töhfə verə bilmədilər, xalqın yanında ola bilmədilər, dövlətçiliyimizə dəstək ola bilmədilər, istəmədilər daha doğrusu və təbii ki, Azərbaycana qarşı yenə də qərəzli mövqeydən çıxış etdilər və bu da bir daha bu iki partiyanın xəyanətindən xəbər verir. Şuşa bəyannaməsini dəstəkləyən və 48 partiya arasında olan Milli Cəbhə Partiyasının rəhbəri Razi Nurullayev bildirdi ki, iki partiyanın bu təşəbbüsə qoşulmaması milli birlik nümayiş etdirməməsi deməkdir. Onların 44 günlük vətən müharibəsində də analoji addım atması sual doğurur. Biz bəyanata qol çəkdik və bu bəyanatda demək, Prezident Administrasiyasının siyasi partiyalar və qanunvericilik hakimiyyəti ilə əlaqədar şöbənin təşəbbüsü ilə oldu. Amma Azərbaycanda fəaliyyət göstərən və fəallığı ilə seçilən bir neçə partiya qaldı ki, onlar bu bəyanata imza atmayıblar. Əslində, bu elə artıq o demək, vətən müharibəsi başlanan dövrdən bugünə qədər eyni fikir və eyni yanaşma davam edir. Mən bunu çox pis qarşılayıram və mən buna yaxşı yanaşmıram. Əgər biz bu məsələdə milli birlik nümayiş etdirə bilmiriksə, onda hansı məsələ var ki, biz onda milli birlik nümayiş etdirək? Biz milli birliyi Qarabağın azadlığı üçün etməliydik. Etdik də bunu. Amma yenə kənarda qaldılar. Söhbət burada Şuşa bəyannaməsindən gedir. O Şuşa bəyannaməsindən ki, Azərbaycan xalqı illərlə, on illiklərlə gözləyirdi ki, ikinci Qars müqaviləsi bağlansın. İkinci Qafqaz İslam ordusu Azərbaycana gəlsin. Qardaşım, gəlir də, gəldi də, bu bəyannamə ilə gəlir də. Biz bunu istəmirdik və bunu dəstəkləməmək, bu bəyanata qoşulmamaq nə deməkdir? Necə yəni, 48 partiya buna qoşulur, imzalayır və mən bugün fərq edirəm ki, Milli Cəbhə Partiyasının adı və mənim də imzam o bəyanatın altında dayanıb. Azərbaycan Demokratik Marifçilik Partiyasının sədri Elşən Musayev Şuşa bəyannaməsini dəstəkləməyən partiyaları anti-milli qüvvələr adlandırdı. Çox təəssüf olsun ki, iki partiya, konkret olaraq Azərbaycan Xalq Cəbhəsi partiyası Əli Kəriminin başçılığı elədi və Müsavat partiyası bu birliyə, bu həmrəhliyə qoşulmaqla. Son proseslər göstərdi ki, əslində bunlar elə sözün əsl mənasında anti-milli qüvvələrdir. Xarici dövlətlərin kəşfiyyatına işləyənlər, xarici dövlətlərdən qidalananlar, hansısa qrupun mövqeyini ifadə edənlər, öz tezislərini, yazılarını, fikirlərini, videolarını, YouTube kanallarındakı hətta verilişlərini belə hansısa dairələrin, anti-milli dairələrin mövqe ilə razılaşdıranlar o birlikdə ola bilməzdilər. Ona görə yox idilər. Azərbaycan sevənləri sevindirən heç nə, heç vaxt onları sevindirməyib. Onlar yalnız Azərbaycanı kədərləndirə biləcək hər şeyə hə deyiblər, can deyiblər, kürək tutublar, əl veriblər. Ona görə də bu prosesin özündə də mən bir məntiq görürüm. Çünki onların xisləti, onların ruhu budur. Onlar hesab edirlər ki, Azərbaycanın atdığı bu tarixi addımı dəstəkləməyən partiyalar və onların xaricdə yetişdirdikləri dırnaqarası davamçıların Azərbaycanla heç bir əlaqəsi yoxdur. Əks halda ölkəmizin milli maraqlarını hər şeydən üstün tutmazdılar.